İmişli rayonunda bilə-bilə hüquq mühafizə orqanlarına yalan məlumat verməkdə ittiham olunan Sabirabad rayon sakini 1967-ci il təvəllüdlü Sadiq Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Sadiq Məmmədov rəsmi nikahda olduğu Səmayə Məmmədovanı maddi və s. cəhətdən özündən asılı vəziyyətə salıb. O, həyat yoldaşına 2016-cı ilin oktyabrında müəyyən vədlər verib, sonradan sözündən çıxacağı halda ona zərər yetirəcəyi ilə hədə qorxu gəlib. Bundan başqa, Sadiq Məmmədov əvvəlcədən yalan olduğu bildiyi halda 3 yaşlı qızı Samirənin 1948-ci il təvəllüdlü bacanağı Sahib Babayev tərəfindən 7 ay əvvəl zorlanması barədə xüsusilə ağır cinayət törətməkdə ittiham edib. O, arvadından tələb edib ki, bacanağının bu cinayəti törətdiyi barədə hüquq mühafizə orqanlarına müraciət etsin. Hədə qorxularla üzləşən Səmayə Məmmədova ərinin dediklərini icra etməyə məcbur olub. Onlar birlikdə 29 oktyabr 2016-cı il tarixdə ərizə ilə İmişli rayon polis şöbəsinə müraciət ediblər. Əvvəlcədən yalan olduğunu bildikləri halda 3 yaşlı qızlarının Sahib Babayev tərəfindən təxminən 7 ay əvvəl zorlandığını qeyd ediblər. Ərinin təhriki ilə Səmayə Məmmədova izahatında qeyd edib ki, bacısının əri Sahib Babayev 2016-cı ilin martında 3 yaşlı qızı ilə cinsi əlaqədə olub. Ana iddia edib ki, bacısının əri bu hadisəni özünə məxsus Səliyan rayonunda olan evində törədib. Həmin vaxt onlar Sahib Babayevin evində qonaq olublar. Sadiq Məmmədova Cinayət Məcəlləsinin 149.3.3 təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxs barəsində zorlama maddəsində nəzərdə tutulan xüsusilə ağır cinayət törətməkdə ittiham etməklə törədilməmiş cinayətin edilməsi barədə bilə-bilə yalan xəbərçilik edib. İstintak araşdırması zamanı Sadiq Məmmədov və arvadı Səmayə Məmmədovanın İmişli rayon polis şöbəsində etdikləri bu şikayət özünü doğrultmayıb. Müəyyən olunub ki, Səmayə Məmmədova ərinin hədə qorxuları ilə üzləşib və belə bir cinayətin yayılmasında iştirak edib. İstintak Sadiq Məmmədovun hüquq mühafizə orqanlarına bilə-bilə yalan xəbərçilik etdiyi nəticəsinə gəlib. Polis tərəfindən həbs edilən Sadiq Məmmədovun barəsində 19 noyabr 2018-ci il tarixdə həbs qətimkan tədbiri seçilib. Sadiq Məmmədovun barəsində Cinayət Məcəlləsinin 34.4 ağır və ya xüsusilə ağır cinayətin törədilməsi məqsədi ilə sabit mütəşəkkil cinayətkar qrupun yaradılması və eyni məqsədlərlə iki və ya daha çox mütəşəkkil cinayətkar qrup sabit birliyi cinayətkar birlik yaratmaq və 296.2 bilə-bilə yalan xəbərçilik etmə, yəni eyni əməllər şəxsin ağır və xüsusilə ağır cinayət törətməkdə ittiham olunması və ya süni ittiham sübutların yaradılması ilə bağlı törədildikdə maddələri ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Sadiq Məmmədov elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O, onun arvadı Səmayə Məmmədova isə cinayət işi üzrə şahid qismində tanınıb və dindirilib. Səmayə Məmmədova bildirib ki, 2011-ci ilin martın 4-də Sadiq ilə faktiki nikaha evlənib və onların 28 aprel 2013-cü ildə qızları Samirə və 14 mart 2016-cı ildə isə Ləman dünyaya gəlib. 28 sentyabr 2016-cı ildə biz İmişli rayonuna gəldik. Həmin ilin dekabrın 22-sinə də Xəlfəli kəndində yerləşən Rasət adlı şəxsə məxsus fermada çobanlıq etdik. Maddi cəhətdən çox çətinliklə dolanmışıq.
deyə Səmayə ifadəsində göstərib. Səmayə Məmmədovanın sözlərinə görə 2016-cı ilin oktyabrın əvvəllərində Sadiq Məmmədov ona böyük bacısı Sona Babayevanın əri Sahib Babayevə məxsus olan Səlyan rayonunda yerləşən evi ələ keçirmək üçün ona şər atıb tutdurmağı təklif edib. Ərimin bu təklifinə etiraz etdim. Bu etirazlarımın əsasən Sadiq Samirəni özüm zorlayıb sahibin üstünə şər atacağam. Elə rola girəcəyim ki, polislər məni tutmayacaq deyərək mənə hədə qorxu gəldi. Həmin vaxt Sadiq məni döydü deyə şahid ifadəsində göstərib. Səmayə qeyd edib ki, Sadiq Məmmədovun davamlı təzyiq və hədələrinə dözməyib. Məcbur qalaraq Sadiqlə birlikdə 29 oktyabr 2016-cı ildə İmişli rayon polis şöbəsinə gəldik. Qızım Samirəni bacımın əri sahibin zorlaması haqqında yalan olduğunu bilə-bilə ərizə yazdım. Bundan sonra Səlyan rayon polis şöbəsində araşdırma aparlarkən ərizənin ərimdən qorxduğum üçün onun təhriki və verdiyi ilə verdiyimi bildirdim. Sahibin Səlyan rayonunda öz evində 3 yaşlı qızımı zorlaması ilə bağlı yazdığım ərizə və izahatımda göstərdiklərim yalan olduğunu bildirdim. Sahib aldığı pensiya və imişli mal bazarında işlətdiyi kiçik kafedə əldə etdiyi gəlirdən bizə bir müddət maddi cəhətdən köməklik edib. Lakin xəstələndikdən sonra kömək edə bilmədiyindən ərim belə bir xain planı qurdu deyə şahid ifadəsində göstərib. İş üzrə şahid qismində ifadə verən Sona Babayeva bildirib ki, 2005-ci ildə Səlyan rayon sakini Sahib Babayev ilə ailə qurub. Lakin birgə nikahımızdan uşaqlarımız olmayıb. Bacım Səmayə 2016-cı ilin martında hamiləliklə əlaqədar Səlyan rayon mərkəzi xəstəxanasına müraciət etdi. Bu səbəbdən az yaşlı qızı Samirə ilə birlikdə martın 7-sində, aprelin 18-nədək bizim evimizdə qonaq oldum. Martın 14-ündə bacımın daha bir qızı dünyaya gəldi. Arvadını da Ləman, adını da Ləman qoydular. Bacımgil bizdə qaldığı müddətdə qayğı ilə əhatə olunublar. Ərim sahib bacıma və onun övladlarına qarşı mehriban, diqqətli olub. Ərim bacımın acıyaşlı qızına qarşı heç bir əxlaqsız və zorakı hərəkətlər etməyib. Ərim bacımın mütəmadi olaraq Əri bacımı mütəmadi olaraq döyüb, belə bir hadisənin baş verməsi barədə İmişli rayon polis şöbəsinə müraciət etməyə məcbur edib. Bacımdan məcbur qalaraq ərizədə ərinin dediklərini göstərib, deyə şahid ifadəsində qeyd edib. Bu cinayət işinə İmişli rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Sadiq Məmmədovun törətdiyi əməl tam sübuta yetirilib. O, 3 il müddətinə azadlıqdan məhrum edilib, cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi qərara alınıb. Hökmdən narazı qalan Sadiq Məmmədov apellyasiya şikayəti verib. O barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Sadiq Məmmədovun şikayətinə Şirvan apellyasiya məhkəməsində baxılıb. Hakimlər heyəti apellyasiya şikayətinin dəlillərini araşdırıblar və sonda onun şikayətinin təmin olunmaması barədə qərar qəbul ediblər.